Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve ala alihi ve sahbihi ve men velah. Rabbi şrah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yafqahu qawli. Allahümme la sehle illa ma ceal'te sehle ve ente tec'al hazne izâ şi'te sehle emme ba'du. Ve malum olduğu kimi geçen derslerde bi tevfikillah zikredildi ki ilim İki kisme bölünür. Daruri olan hissesi, farz-ı kifaya. Bir de farz-ı ayn. Farz-ı ayn ve farz-ı kifaya hissesi. Farz-ı ayn olan ilimden, onun dinde bilinmesi zaruri olan şeylerdir. Her bir Müslüman bilmelidir ki, dinde ondan zaruri neler talep olunur. Ve hansı şeyler onu dinden çıkardır, misal için. Hemçin bunun içine girir 5 vakit namaz. Bilmelidir namazın keyfiyetini. Namazı pozan şeyler, destemaz. Fikte onun hayatında zerri olan şeyleri bilmelidir. Bu hedde kimi her bir Müslüman üzerine farz-ı ayn'dir. Farz-ı kifaye hissesi ise bütün meseleleri teferrufatıyla, tefsilatıyla, incelikleriyle, bütün bablarıyla öğrenmek demektir. O da Müslümanlardan bir dəstə buna. Yani kalkıp emaneti yerine yetirirse artık nedir? Kifayet eder. Həmçinin müəyyən bir elmlərdə ixtisaslaşmaq. Misal üçün, hər hansı bir Müslüman kalkıp şer'i elmlərin birində ixtisaslaşarsa, misal üçün biri təfsirdə dərinləşərsə, ta ki bütün təfsirləri bilənə kimi, və yaxud biri nəhvdə təxsisləşərsə, ta ki nəhvdən bütün elmləri, yəni bütün kitabları bilənə kimi, o da farzu kifayə həddindədir. Hər kəsin tələb olunmur ki, nəhvin bütün babları öyrənsin. Şaz olan görüşlərinə kimi, mərdud olan görüşlərinə kimi o tələb olunmur. Təbii ki, bunu bir dəstə eləyərsə, kifayət eləyir. Həmçinin Quran qiraətləri, həmçinin fikrin bütün məzhəbləri, bütün məsələləri təfsilatı ilə farz-ı kifayədir. Ancaq o ki, qaldı, zəruri olan hədd, hər bir müsəlmanın dinində bilməsi zəruri olan həddə kimi olan elm, nədir? Zəruri elm olduğuna görə farz-ı ayn qisminə girir. Və əla xüsus qardaşlar, əl-əqidə, əl-əqidə, əqidə elmi. Əqidə elmində yaxşı olardı ki, müsəlman nə qədər çox bilsə, bir o qədər yaxşıdır. Nə qədər çox bilsə, bir o qədər yaxşıdır. Və nə çox olur ki, adam namaz qılır və ondan dində, əqidəsində tələb olan şeyləri bilmir və neçə illər namaz qılır. Neçə illər namaz qılır. Bu məsələlərdən də ümmətin ən köbut parçalandığı və xatalara məruz qaldığı nöqtəsi də İsim ve sifətlərdə olan ixtilaf. İsim ve sifətlərdə olan ixtilaf. Və ümmət tövhidin 3 qismində ən çox xələl əl-übudiyyə, tövhid əl-übudiyyə, əl-uluhiyyə yəni və tövhid əl-əsməl sifətdə böyük xələlə yer vermişdi. Xələl də, inhiraf da bəzilərini dindən çıxardacaq həddə çatırmışdı. Bəzilərindəki Allah korusun, yani küfür həddinə yaxınlaşdırmışdı. Əl-ubudiyyə, əl-uluhiyyə keçən dərslərdə biraz zikr elədik. Onda olan xələl, ibadətlərin hər hansı birini Allahdan başqasına sərf eləmək məsələsi xatası. Məlumdur ki, necə Allah subhanahu təala buyurur, Yə yuhənnəsü, əbudu rabbakumulləzi xalaqakum vəlləzine min qablikum ləalləkum tətəqunəlləzi cəalə ləkumul ərdə firaşən və səmə əbinəə və ənzələ minəssəmə iməən fəəxrəcə bihi minəssəmərati rizqəl ləkum fələ təcəalu lilləhi əndədəm əntüm tə'ləmun. Fikir verin Əl-Baqara suresinin bu mübarək ayətlərinə. Xitab başlayır ya eyyuhannas, ey insanlar, u'budu rabbakum, Rabbinize ibadet edin. Sonra ayet kurtarır, növbəti ayet başlayır və hər iki ayətdə niyə görə Rabbinizə məsəl ibadet eləməlisiniz və deyir Rabbi izah edir, rububiyyəni izah edir. O Allah ki isə göyü bina etdi, yeri firaş etdi, düz elədi, rahat elədi, üzərində gəzəsiz, yaşayasız. O Allah ki göydən sizə sular indirdi, ondan müxtəlif bitkilər və
tərəvəzlər, meyvələr sizin üçün çıxartdı. O Allah ki sizi öldürür, dirildir və s. və s. gəlir rububiyyət və sonra ayətin sonunda nə deyir? Fələ təcəalü lillahi əndədən və Allaha tay qoşmayın. Və siz biləndən sonra ki bu şeylərin hamısının maliki Allahdır. Siz necə ona tay qoşursunuz, necə ona şərik qoşursunuz? Fələ təcəalü lillahi əndədən və əntum tə'ləmun. Və bu ubudiyyə, ibadətlərdən hər hansı birini Allahdan gerisinə sərf eləmək məlumdur ki şirkdir, qətiyyən caiz deyil. Və sonra gəlir əsmə və sifət, ən böyük xələl olan da problem əsmə və sifət. Ümmətdə ən böyük xələlə düşənlər sırasında da iki böyük firqə var. Muattilə və müşəbbəhə, əv muattilə əv müşəbbihə, istərsən belə də adlandır. Muattilə, bunlar kimlərdir? Onlar isim və sifətləri tamamilə inkar elədilər. Tamamilə inkar elədilər. Qəsləri yaxşıydı. Qəsləri yaxşı idi. Nə idi olan qəsləri? İstəyirdilər ki, Allah Subhanahu Taala münəzzəh olsun. Aydındır. Ancaq və kəm min muridin lil xeyri ləm yudrikuhu. Abdullah ibn Masudun sözləri. Neçə-neçə xeyir istəyən var ki, xeyrinə nail olmur. Neçə-neçə xeyir istəyən var ki, xeyrinə nail olmur. Və bunlar nə dedilər? Dedilər ki, biz Allah Subhanahu Taala'nın ism və sifətlərini İspat eləsək, bu isim sifətlər məxluqatdakı olan isim sifətlərlə müştərək oxşarlığı var deyə, o zaman biz məxluqatı xaliqə bənzədəcək deyə, gəl biz xaliqi məxluqatı bənzətməmək qapısını vaxtında bağlayaq və isim sifətləri tamamilə nəf edək və məsələdən rahat çıxaq. Muattilə, batil, batil. Bunlar nə elədilər? İsim və sifətləri inkar elədilər. Elədi, təatil elədilər. Təatil sözü lüğəti mənası أَفَلَمْ يَسِيرُوا فِي الْأَرْضِ فَتَكُونَ لَهُمْ قُلُوبٌ لَا يَفْقَهُونَ بِهَا Necə ki, ayət Subhanahu Taala'da, axırında ayət Subhanahu Taala'nın ayət-i kerimədə وَبِئْرٍ مُعَطَّلَةٍ وَقَصْرٍ مَشِيدٍ وَبِئْرٍ مُعَطَّلَةٍ وَقَصْرٍ مَشِيدٍ وَكَمْ تَرَكُوا مِنْ ayət-i kerimədə وَبِئْرٍ مُعَطَّلَةٍ وَقَصْرٍ مَشِيدٍ Onlar neçə-neçə qəsirlər buraxıb öndə getdilər və tərk olmuş, boşaldılmış quyuları buraxıb özündən qabaq getdilər. Buradakı ayətdə lüğəvi mənanı faydası çatmışdır. Muattilə, yəni tərk eləyən, boşaldan bir şeyi mənasından azad eləyən mənasına gəlir. Və bunlar nə edirlər? İsim sifətləri nəf eləməklə, inkar eləməklə, güya ki, işi cətlər əslində bunlar abtalül batil əhli oldular. İsim və sifətləri sən necə inkar eləyə bilərsən ki, o zaman ki, Allah subhanahu teala onu öz nəfsinə isbat eləyib. Həmçinin onun Rasulü sallallahu aleyhi ve sellem Allah subhanahu teala'nın isim ve sifətlərini Rəbbi öz zatına nisbət etdiyi kimi o da öz Rəbbinə nisbət edib. O zaman belə şey alınır. Ya sən kitabın bir hissəsinə iman edib, digər hissəsini inkar eləməlisən. Çünki isim ve sifətlər kitabullahda sabitdir. Hə? Bu da ki, mümkün deyil, batildir. Bu cəhətdən də görsənir ki, muattilə əqidəsi batildir. Həmçinin el-müşəbbəhə. Müşəbbəhə, fikir verin, bunların arasında nə qədər fərq var. İsim və sifətlərin hamısını ispat elədi. Ancaq tələb olunan şey çərçivəsində yox. Nə nədir? İsim və sifətləri ispat eləməyi ilə bərabər onun məxluqatın isim və sifətlərinə ortaq etdi. Və dedi ki, bunlar eynidir. Aydındır. Misal üçün, Allah Subhanahu Taala'nın isim sifətlərindən nəsə məxluqatdakı isim sifətə oxşuyursa, dedilər, eyni mislidir. Bunlar da müşəbbəhədir, bunlar da batil əhlidir. Əhl-i sünnə və cəma'a neyir? Bütün Allah subhanə teala'nın öz nəfsinə, kitabında və Rasulü sallallahu aleyhi ve sellemin sünnəsində, səy sünnəsində ispat edir, bütün isim sifətləri ispat edir. Heç biri nəf eləmir və dörd qayda çərçivəsində bilə ta'tilin və lə təhrifin və lə təmfilin və lə təşbih. Bilə ta'tilin və lə təhrifin və lə təmfilin və lə təşbih. Deməli, nə muattilə firqəsi kimi isim sifətləri hamısını nəf eləmir, inkar eləmir. Nə də ki, müşəbbəhə kimi onları hamısını məxluqata tay edir. Deyir ki, Allahın əli məxluqatın əliyinə eynidir demir. Aydındır və yaxud da ki, Allah subhanahu teala'nın qədəmi məxluqatın qədəmi kimi eynidir demir müşəbbəhə. Bunlar da batil firqədir. Neynir? Allah subhanahu teala'nın kitabında, yəni Quran-ı Kerimdə öz nəfsinə isbat elədiyi sifəti olduğu kimi isbat edir. Həmçinin ismi. Və deyir ki, təhrif etmədən, mənasından qırağa yönəlmədən, təvil etmədən, təmsil eləmədən, misal gətirmədən ki, bu misal üçün sifət filan sifət kimidir məxluqatdakı. Misal gətirmədən,
həmçinin təatil etmədən, nəfi etmədən, həmçinin təkif etmədən, keyfiyyət vermədən, həmçinin təşbih etmədən, onun oxşarını gətirmədən nə deyirlər? İspat edirlər. Və insanın əqidəsini öyrənməsi dedik ki, zaruri elmlərdəndir. İnsan əqidəsini bilməyəndə, dinində cəhaləti onu küfür həddinə çatdıra bilər. Necə ki, cahillərdən biri, özündən də cahil olan bir dırnaqası elm əhlinin yanına gəlib və soruşur ki, suala baxın, İbn-i Üthəymin bunu dərsdə gətirir, usulun şərhində. Deyir, bir nəfər cahil, özündən də cahil bir nəfərin yanına gəlib soruşur. Allah subhanahu ta'ala, əzəkarun əv unfə. Dişi yoxsa erkək, hansı cinsə mənsubdur? Yəni, cəhalətə baxın, sualın cahilliyinə baxın. İbn-i Müthəmin rahiməullah deyir ki, sual verən cahil də aydındır, cavab verən ondan da cahil idi. Nə deyir? Biraz düşünür, deyir ki, bəl huvə zəkarun. Biraz düşünür və deyir ki, xeyr, o erkək cinsə aiddir. Subhanallah, subhanallah, cəhalətə baxın. Halbuki nədir? Əhl-i sünnə və cəmaə Allah subhanahu teala'nın kitabında və Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisində ona nisbət olunan sifəti olduğu kimi isbat edir. Və yətrukunə mə dünə dəlik qaydasını gətirir. Və bunun qırağında olan şeylərə də müdaxilə eləmirlər. Girmirlər. Necə, nə cür, hansı, nə şəkildə, hansı. Aydındır. Nə deyir Allah subhanahu teala? Cavabı gör nə qədər hasandır. Və bu cavabı hər bir müsəlman namazında oxuyur. Həmin sualın cavabını hər bir müsəlman cavabında oxuyur. Qul huvallahu əhəd. Bir şey ki, tək olandan sonra nətər onun cinsi ola bilər, tayı ola bilər, təşbih ola bilər, ikinci tayına ehtiyac ola bilər, zəkər ola bilər, unsə ola bilər, aydındır, cins şəkil ola bilər. Bir şey ki, təkdir əslən, onun təmsili, nadiri, misalı, ortağı, oxşarı, şəriki olmayandan sonra onun ikinci cinsə ehtiyacı yoxdur əslən, aydındır. O cinsi zaten Allah subhanahu teala xəlq etmiş, onu özü yaratmışdır. O isə təkdir. Yəni, cavab o qədər hasandır. Cavab nədir? Allah subhanahu teala öz nəfsinə ispat elədiyin şeyin mislini ispat edirsən. Və ən salamat da yol, əhl-i sünnə və cəmaətin yoludur. Əl-cavab, qul huvallahu əhəd. De ki, o Allah təkdir. Qutardı. Allahu samad, ləm yəlid və ləm yulad və ləm yəkulləhu kufuvan əhəd. Bu qədər hasandır cavab. Ancaq yoxsa neynirlər? Yunan fəlsəfəsi kimi başlayırlar əqidə məsələlərində. Neynəməyə, bəzi məsələlər qurdalama və ifrat dərəcəsinə varırlar və təşbih babını, təmsil babını, təkif babını açırlar. Nəticədə pis olanda təatilə keçməli olurlar. Bütün isim sifətləri inkar eləmiş olurlar. Və neynirlər? Kitabın bir hissəsinə sanki iman etmiş və bir hissəsinə iman etmirlər. Və bu da, yəni, təbii ki, bağışlanan xatadır. Yəni, mütləq bu məsələdə yəni, düzətmək lazımdır. Bu əqidə, sapıq əqidədir. Əhl-i sünnə və cəmaə deyir ki, Allah subhanahu teala'nın öz nəfsinə ispat etdiyi bütün isim sifətləri ispat edir. Həmçinin Rasulü sallallahu aleyhi ve sellem hədis şərifində deyir ki, təhrifsiz, təhrif etmir. Təhrifin də təbii ki, ən rahat yolu insanların gözünə pərdə asmaqdan ötürü nə deyir? Təvil. Onun mənasına başqa bir mənaya yönəltmək. Bizim dildə desək, loru mənasında fırlatmaq məsələni. Hətta deməsinlər ki, sən inədin, inkar elədin. Misal üçün, Allah subhanahu teala buyurur ki, وَقَالَتِ الْيَهُودُ يَدُ اللّٰهِ مَغْلُولَهِ Yahudilər dedilər ki, Allah-u Teala'nın əlləri bağlıdır. غُلَّتْ اَيْدِيهِمْ Onların əlləri bağlı olsun. وَلُعِنُوا بِمَا قَالُوا Və dediklərinə görə lənətə gəldilər. بَلْ يَدَاهُ مَبْسُوطَتَانِ يُنْفِقُ كَيْفَ يَشَاءُ Xeyr, onun əlləri açıqdır, istədiyi kimi xərcləyir. Fikir verin, burada nə baş verir? Bir firqə dedi ki, gəl bu isim sifəti inkar eləyək. Əks halda biz onu məxluqətə bənzədəcək. Bunlar da muattalədir. Dedilər ki, Allah talanın əli heç yoxdur, əsla yoxdur, muattalə. Bunu da hansı yolla elədilər? Təhrif və təvil yoluna elədilər. Təhrif elə dedilər ki, xeyr, əl əsla yoxdur, bu məcaz dedilər. Məcazı da İbn-i Qeyyim rahiməhullah tağutul əkbar adlandırır. Niyə görə? Çünki onların qəsd etdiyi məcaz Qurana girərsə, Quranın bütün ism və sifətlərini çox asanlıqla təhrif eləmək olur və Quranın əsl qayət və məqsədindən insanları çox asanlıqla azdırma olur. Və beləliklə, neynədilər? Məcaz qapısını burada açdılar. Təhrif elədilər. Dedilər ki, xeyr, oradakı məna... Qəsd olunan məna deyil, bir məcazdır, bir, yəni işlədilmiş bir frazadır, belə dedilər. Biz də dedik ki, Subhanallah, Allah-u Teala faydasız bir kəlimə ilə kitabında insanları xitab eləyə.
Həmçinin Allah Subhanahu taala münəzzəhdir, olmayan bir şeyi danışa. Həmçinin Allah Subhanahu taala yalan istifadə eləməyi haqq əvəzinə danışmaqdan münəzzəhdir. Bu qapını açmış oldular. Həmçinin bir dənə də firqə var ortada. Əl-Mufavvıza. Əl-Mufavvıza. Bunlar da batil firqədirlər. Bunlar nə edirlər? Dedilər ki, ay muattala, nə sizin gününüzə düşməməkdən ötürü, əl-müşəbbəhə, nə də sizin kimi təmsil etməməkdən ötürü biz nə deyirik? Biz bütün Allah-u Teala'nın Qur'an-ı Kerimdə öz nəfsinə, sünnə-i mütəharada gələn öz nəfsinə isbət edir, ism-i sifətlərdə susuruq və əmri Allaha buraxırıq. Bunlar da mufavvada. Mufavvada firqası da, qardaşlar, batil firqadır. Hətta İbn-i Üzeymin Rahim Allah deyir ki, bunlar ən şər firqədir. Niyə görə? Çünki bunların bəzi qəsləri var, mufavvalar. Bunlar rahatlıq istədilər, həm əqidəni öyrənməmək istədilər, həm özlərini problemə salmamaqdan ötürünə edilər. İsmi vəsifətləri nə inkar elədilər, nə ispat elədilər. Dedi ki, biz susuruq və deyirik ki, onun mənası bilinmir, dedilər. Və cavab odur ki, subhanallah, Allah insanları kitabında mənası bilinməyən şeylərlə niyə xitab eləsin? Tibyanan li kulli şeyin və hudan və rahmeten və bushra lil muslimin deyir Allah təala Quran-ı Kərimdə. Bu kitab hər bir şeyi izah eləyən, tibyan eləyən, açıq aydın, açıqlayan möminlərə hidayət, rəhmət və müsəlmanlara bushra müjdə bir kitabdır. Bu ayətlə sən dediyin qayda müxalif gəlir. Ənzəlnə ileykə zikrə litubeyyinə linnəsi mə nuzilə ileyhim ayətinə nə deyirsən? Biz beləcə bu zikri nazil elədik ki, insanlara deyəsən, açıqlayasan, ya Rasulüm, insanlar açıqlayasan bu zikri. Yəni, sünnə ilə kitabı açıqlayasan. Onda nə deyirsən? Allah subhanahu teala insanların əsla dərk etmədiyi bir tərzdə xitab edirsə, bu da mümkün deyil, batil. Əl-Mufavvada nə dedilər? Dedilər ki, gəlin biz məsələdə tutsaq və əmri Allah təalaya buraxaq. Nəticə də lap pis oldu. Sanki bunlar dedilər ki, nədir? Məsələ, yəni, bizlik deyil. Mənası bilinmir. Burada da təbii ki, Əl-Mu'təzilə gəldilər və dedilər ki, çəkin qırağa, siz dinimizdən heç nə qanmırsınız, heç nə bilmirsiniz, biz sizə dinimizi öyrədərik. Və başladılar ism və sifətlərdə istədiyi hoqqanı çıxartmağa. Nəticə də belə oldu. Qapını da açan kim oldu? Əl-Mufavvala. İşi Allaha buraxanlar, ism və sifətləri nə inkar, nə də ispat edilməyib susanlar. Onlar Mu'təzilin gəlməsinə və yəni dində bu boyda böyük bir fəsada qapı açdılar. Müşəbbəhədə təşbih elədi. Allah subhanahu teala'nı haşa subhanahu teala'ma yəqulun. Nəyin edilər? Bütün ism sifətlərinin, məxluqatın ism sifətlərinə tamamilə təşbih elədilər. Oxşar elədilər. Yəd, əl, əl, ayaq, ayaq, qədəm, qədəm, göz, göz, aydındır, səmi, səmi, eşitmək kimi və bütün sifətləri axırda bir məxluq əmələ gəldi onlarda. Müşəbbəhə. Müşəbbəhə. Bunlar da batil firqədir. Əhl-i sünnə və cəmaə bu firqədən bəri və uzaqdır. Əhl-i sünnə və cəmaə nə deyir? Əhl-i sünnə və cəmaə bütün ism sifətləri olduğu kimi ispat eləyir və ən salamat, ən əhkəm də əqidə sahiblər onlardır. Baxın, Allah subhanahu teala deyir ki, Ar-Rahman aləl arşi istəvə, Rahman arşin üzərinə istiva elədi. Əhl-i sünnə və cəmaə də ayəti olduğu kimi oxuyur. Ar-Rahman aləl arşi istəvə. Bəs nə deyirsən soruşulanda deyir ki, mən də Rəbbimin özünə dediyi haqqında onu özünə deyirəm. Dedim ki, Rəbbim arşın üzərinə istiva elədi. İstiva da məlum. Necə Məlik İbn Ənəs, rahiməhullah, onun yanına bir nəfər gəlir və deyir ki, ya imam, Ar-Rahmanu aləl arşı istiva nə deməkdir? Dedi ki, Əl-İstivau fil-lügəti məlumə. İstiva məlumdur. İstiva məlum. Yəni, yüksəlmə, yücəlmə, yuxarı tərəf doğru qalxma mənasına gəlir. Vəl-keyfu məchul. İstivanın keyfi necə qalxır, nə cür qalxır, məchuldur. Demədi məadumdur, yoxdur. Keyfiyyət var, ancaq biz bilmirik, məchuldur. Vəl-imanu bihi vacibun. Bu məsələdə iman etmək vacibdir. Niyə görə? Çünki Allahın təalanın Quran-ı Kərimdəki ayətləridir. Ar-Rahman aləl-arş istəvə, thumma istəvə iləs-səmə, thumma istəvə aləl-arş. 7 ayət və başqaları. Buna da iman etmək vacibdir. وَالسُؤَالُ عَنْهُ بِدْعَهُ Və bu haqda sual vermək də bidatdır. Keyfiyyəti axtarmaq, araşdırmaq. Necə, nə cür? Ha, indi bizdə də emmək var, qalxdı, bizdə də qalxmaq var. O zaman o bizə bənziyir. Gəlin, onda sifətləri inkar eləyək, qapısını açmamaqdan ötürü. Deyir ki, əlhamdülillah, yəni yüksəlir. Və əhl-i sünnə vəl-cəmat nə deyir? يُثْبِتُونَ مَا أَثْبَتَ اللَّهُ سُبْحَانَهُ وَتَعَالِ لِنَفْسِهِ وَمَا أَثْبَتَ رَسُولَهُ لَهُ فِي سُنَّتِهِ الصَّحِيحَةِ عَلَى وَجْهٍ لَائِقٍ لِسُبْحَانَهُ وَتَعَالَى
كما ينبغي لجلاله وعظمه سلطانه او كما قال Ehl-i sünnet vel cema belə bir qayda gətirir. Biz Ehl-i sünnet vel cema Allah subhanahu teala'nın öz kitabında və Rasulullah sallallahu aleyhi ve sellem'in sünnəsində Allah'ın özünə nisbət elədiyi bütün isfətləri olduğu kimi isbat edirik. Bütün isimləri olduğu kimi isbat edirik. Allah-u Teala'ya layiqi bir keyfiyyətdə, o keyfiyyəti ki Allah-u Teala özü bilir, onun əzəmət və cəlalına yarışan bir şəkildə, bilə təhrifin, təhrif etmədən, ولا تعطيل ندك onu inkar etmeden ولا تمثيل ندك ona temsil misal getirmeden ولا تشبيه ندك ona okşar tay tapmayınca onu da etmeden ولا تكييف hemşinin keyfiyet vermeden ve böylelikle ne olur Ehl-i Sünnet ve Cemaat en eslem firqa olur. Bilirsiniz ki meşhur iftirak hadisi var. Setaftariqu hazihi'l umme hadisi bu ümmet 73 firqaya bölünecek. Hədisdə gəlir ki, kulluhum finnar, hamısı ateşdədir. Firqələrin hamısı ateşdədir, illə vahidə, birindən başqa. İbn-i Müthəymin rahimallah bunun şərhində gətirir ki, demədi ki, kulluhum min əhlinnar. Demədi ki, onlar cəhənnəm əhlidir. Dedi, kulluhum finnar, onlar ateşdədir. O deməkdir ki, onlar cəhənnəmin əhlindən deyirlər. Onlar əqidələrini öyrənmədiklərinə görə, İbn-i Teymin şərhinə görə, əqidələrini öyrənmədiklərinə görə və əqidələrində dindən çıxaracaq həddə gətir qədər küfür etdiklərinə görə nə edəcəklər? İlkin olaraq cəhənnəm ateşinə girəcəklər. Sonra Allah Subhanahu Taala'nın muradı, iradəsi altındadır. Və leysu min əhliha. Onlar cəhənnəm əhlindən deyillər. Çünki hədisdə onları cəhənnəm əhli adlandırmadı. Dedi ki, finnar, onlar ateşdədir. وفرق بين ان يقال اهل النار وفي النار وشيخ deyir ki fərq var اهل النار ilə cəhənnəm əhli ilə cəhənnəmdə dilər kəlməsi arasında fərq var Ərəb dilində cəhənnəm əhli məlumdur hum ashabuha və ahluha onlar cəhənnəmin nədir sakinləri onlar onun əhlidir yəni orada əbədi qalanlardır necə qavlu təala uiddət lil kafirin kafirlərə vəd edilmişdir ancaq finnar Finnar ateşdədilər, o deməkdir ki, ilkin olaraq ateşə girəcəklər, ateşdə qalacaqlar. Həmçinin ümmətin tövhid əhlindən də ateşdə olanlar var. Onlar da kimlərdir? Kibar əl-usat, kibar əl-usat, böyük günah sahibləri. Onlar da Allah subhanahu teala'nın muradı altındadır, iradəsi altındadır. Allah təala istədiyini birbaşa bağışlayacaq, istədiyini ateşə salacaq və istədiyini çıxardacaq. Onların da işinə girir, Allah qorusun, zinakarlar, aydındır, livat əhli, və böyük günahlar həlak edici, muhlikat, mubiqat, böyük həlak edici günahlar edənlər. Bunlar da Allah Subhanahu taala iradəsinin altındadırlar. Allah taala istəsə birbaşa bağışlayacaq, istəsə onları cəhənnəmə salacaq, sonra çıxardacaq. Əgər tövhid əhlidirsə, əhl-i sünnə və cəmaatın etiqadına görə ittifaqan, muvahhid olan iman sahibi cəhənnəmdə əbədi qalmayacaq. Aydındır? Allah Subhanahu taala istifadə edənlərdən etsin. Hədə və sallallahu alə nəbinə Muhammedin və alə alihi və səhbihi əcməin.